keçən ömrə, o sənsiz keçən ömrə. Üzr istəyirəm. Aktyorlarımız da kömək eləyəcək. Gözəl aktrisamız, qardaşımız da burada. İnşallah görək bu xoşladığım mahnılardan biridir. O mahnını gözəl oxumusan, möhürünü də vurmusan. Və o mahnıya klip olacaq. Tamaşaçılarımız da hər dəfə bu anı gözləyir. Zar klipi tez eləyin, klipi tez eləyin. Biraz sonra təqdim olunacaq. Babək oxuyacaq o mahnını. Elşən Talıbov, gözəl aktyorumuz və Günel Həmidova canlandıracaq. Bu, yəni, ilk dəfə biz bunu etdik. Silə məkanda belə bir şey yox idi. Canlı-canlı klip. Efirdə, yəni mahnı 4 dəqiqə ərzində olan hadisələri biz tamaşaçılara çatdırırıq. Elə bil ki, bir canlı klipə tamaşa edirsiniz. Kliplər indi montaj olunur və yaxud da neçə günlərlə, aylarla ərsəyə gəlir, amma bizimki mahnın həcminə uyğun təbii ki, təqdim olunur. Nə olub belə? Mikrofonu sarana qızlar. Deyirəm, Zaur, nətər barışdımısansa, bir-birdən qopdurlar, maşallah. Come on!
Gelsen. Ne okuyorsan onun örnü vurursan. Bravo sana. Çok güzel.